Hamı salamlayırıq. Güzdək kəndindən. Güzdək güz türk sözü olub. Güz yəni qış deməkdir. Dəşdəki yəni şəkilçidir. Yəni lıq-lıq şəkilçidir. Müasir lıq-lıq şəkilçidir. Yəni qışlıq və ya da qışlaq. Arxada görünən Güzdək kəndidir. Qayanın üstündə olan Güzdək kəndidir. Yəni açıq deyim kəndi gəzi videonu çəkirəm. Yəni çox xoş. Ən Bakı kəndləri arasında ən bazı kəndlərin sayılır, məncə sayılır. Bu çünki bir qayanın üstündə sayılır kənd. Ən xoşuma gələn kənddən biri oldu. Çünki yəni kənd qayalığın üstündədir. Əkin sahələri bax bura olub. Əkin sahə kəndin qabağında çökəkliyi olub. Bura zəfəranlıq olub. Və ora taxıl əkiblər. Orada ovdanlar olub. Orada karxana, daş karxanası olub. Daş karxanasının yanında ovdanlar olub. 20-yə yaxın ovdan olub. Və bir ovdan da kəndin arxasındadır. Kənddə çoxlu dəvəliklər var. Dəvə saxlanılan yer. Dəvə ferması deyərdim. Demək olar ki, hər kəsin həyətində olub da. Çoxsu qalıb. Bir çoxu qalıb. Təəssüf ki, hamam qalmayıb kənddə. Bura indi gəzdiyimiz yer kəndin hündür yeridir. Və bura qayalıq, buradır qayalıqdır. Və burada oyuqlar var. Oyuqlar və cəmaatın dediyinə görə burada qurban kəsilərmiş ki, yağış yağsın. Bu ehtimal ki, İslam'a qədər olan adətdir. İslam'a qədər ki, adətdir. Sonra kənddə ən maraqlı yerlərdən biri daş yollara rast gəldi. Daş yollar haqqında yəni, siz sorursanız mən deyərəm sizə, yəni maraqlı şeylər, maraqlı abidələr, daş yollar. Sonra Nuru Paşa haqqında, İslam ordusu haqqında burada bir çox abidə sayılır. Çünki burada Nuru Paşa'nın qaracağı olub. Orada yəni, evin ən orada kəndin ən birinci və ən hündür yerində Nuru Paşa'nın qaracağı olub. Deyilənə görə İslam ordusunun qaracağı olub. Sonra burada qospital olub. İslam ordusunun və buradan və bu kənddən, Güzdək kəndindən irəliyə doğru, Bakı Azadlığına doğru gedib həmin İslam ordusu qoşunu burada dincəlirlərmiş də belə deyim bu. Nə bilim, nə deyim, ətrafında dağlar var. Düz boz dağlardır, amma yəni gözəl mənzərədə dağlardır. Mənə xoşuma gəldi. Yəni çox xoşuma gəldi bu kənd. Ovdanlar qalıb, heç olmasa bir ovdan qalıb. Hamam təəssüf ki, qalmayıb. Amma yəni məsləhət, çox məsləhət ki, bura gəlmək. Mən göstərə bilərəm yəni yerləri.